Giriş üçün o qədər də asan sual deyil. Niyəsini sizə izah edəcəm. ABC'de. Deməli, A-nı götürək bu, A, B, C. Yəni anda A-nı buradan götürürəm. B bura olsun, C də bura olsun. Bizə nə verir? AB-ni 5, AC-ni 4, A bucağı B bucağının 2 qatıdır. A bucağı B bucağının 2 qatıymış. Yəni bura alfadırsa, bura 2 alfa imiş. Nə istəyir? BC-ni istəyir. Asan sual deyil. Bunu bir neçə üsulla yazmaq olar. Trigonometriylə yazmaq olar. Oxşarlıqla yazmaq olar. Tənbölənlə yazmaq olar. Olar. Çox olar. Bir neçə üsul deyirəm sizə. Bax, bunun tənböləni çəkirəm. Onda bura alfa böldü mü? Onda bura alfa böləndə bura 5K, burada 4K oldu mu? Nisbətə görə. Bəli, tamam. Bəs yaxşı. Bax, burada alfaya görə bərabər yəni üç bucaq alındı mı? Bəli. İndi tənbölən qaydası nə idi? Buranın kvadratı bərabərdir. Qıraqlar, çıx qıraqlar. 40K kvadratı 45. 20 böl 5'e. Onda K ne oldu? 2 bölü 3. Burada sende var. Gördünüz? Bu bir usul. İkinci usula bak. Yani bu giriş yok, bu olimpiyada sualdı. Bu kitabları elə biz məşhurlaşdırırıq. Onu da sizə deyim. Ama sizlərə izah eləməklə biz məşhurlaşdırırıq. Normal kitablar değil. Bu deyir ki, bu bucağın 2 qatıdır. Ne inirəm? Götürürəm buradan bir alfa ayırıram. Onda bu bucağı nə qədər olur? Burada bir F nöqtəsi deyim. Bir xarici bucaq qonşu olmaq ki, daxili bucağın cəmidir. Onda fikir verin. Burada ne olur? 4. Çünkü burada bir bərabər yanlı aldı. Onda bu tərəfdə ne olur? 4. Onda bura ne olur? 1. Onda bir fikir verin. Burada bir bərabər yanlı üç bucağım var. Bərabər yanlı üç bucağın oturacağına çəkilmiş hündürlüyü tənbölən median nə idi? Bax, çəkirəm bura hündürlüyü. Bura onda 5. Burada nə? Onda 5. Burada bir nə deyək? H deyək. Bura bir H deyəndə bir Pifagoru buraya yazıram. Bir də Pifagoru böyükə yazıram. Bura buna yazıram. Son. Birinci daha sənədəliydi. Təbii ki. Bir dənə də üsul deyirəm. Yəni deyirəm, bu olimpiyada sualdır. Bir dənə də üsul deyirəm. O üsul nədir? Bir bucaq digər bucağın 2 qatı olanda, biri digərinin 2 qatı olanda belə üsullar var. Necə üsullardır? Diqqət. Bura A-dır, bura C-dir. Bu çölə çıxırlar. Bu çöldə 2 alfanın yarısı qədər bucaq ayrılır burada. Onda o bucağı ayıranda burada nə qaydası alınır? Burada alınır ki, bir xarici bucaq qonşu olmaq ki, daxili bucağın nə idi? Onda bura alfa olur. Deməli, bununla bu nə olur? AC-də 4 verib. Onda bura x-dirsə burada nədir? Niyə müəllim? Bu da alfaya bax. İndi bundan sonra nə inirlər? Hündürlüyü də çəkib yaza bilərsən. Bundan sonra bərabər yanlı üç bucaqda bir digər qəşəng qayda olacaq. Bərabər yanlı üç bucağın oturacağına çəkilmiş hər hansı bir parça, o median tənbölən hündürlüyü falan deyil. Buranın x, y ayırırsa, buradan n-dırsa. Bunun kvadratı bərabər olur. A-nın kvadratı çıx x vur y. Bu da çox gözəl qaydadır. Bərabər yanlı üç bucaq mövzusun bir canerdən işləyəndə en qədər belə sual görəcək. Onda bu qaydaya görə ortanın kvadratı bərabərdir. Qıraqların kvadratı çıx bunların hasili. Ən gözəli deməli buymuş. X nə qədər oldu? Anladınız? Evdə analiz eləyərsiniz. Bir dəfə nə yadınızda qalmayacaq. İndi bir dənə də buna baxın. Biz belə eləsəydik nə olardı bəs yaxşı. Bu tərəfə 2 alfa ayırsaydik nə olardı? Belə. Hop. Belə. Buradan ayırsaydı nə olardı? Onda bu 2 alfadsa buralar nə olacaqdı? Alfa. Onda bura 5 idisə, bu bərabər yanlıdır. Buradan olacaqdı.
5. Sonra bak burada ne alıpsan? Bu tembelend hocam. Fikir ver. Bu tembelend. Onda tembelənə görə, tembelənə görə bura nədir? 4K'dır. Bura nədir? 5K. Onda yine bunun kvadratı beraberdir. Bunların hasili çıxırlar. Buradan kanı tapıp yerine. Gördünüz. Aydındır mı? Bəli, bəli.